Əlbəttə, mən doktor Vasif İsmail, Fəxri bəyin çoxdankı dostuyam. Biz bir ölkədə oxumuşuq, ondan sonra da əlaqələrimizi saxlamışıq. Həkiməm özüm, Azərbaycan Tibb Universitetinin onkologiya kafedrasında asistentəm. Bir çox iş görürəm, amma bu gün... Təqdimat, siz sözün açıq, mən təqdimatın keyfiyyətinə baxmadım. Çünki Fəxriyə bura baxanda zaten adamın fikri ancaq onda qalır. İdeya çox vacib bir ideyadır. Həqiqətən insanı həyəcanlandıran bir ideyadır. Çünki həqiqətən insanlara xoşbəxtlik üçün bir yol göstərir. Biz bunun çox böyük pula ehtiyac yoxdur. Çox belə İrana, Turana, Çinə getməyə də ehtiyac yoxdur. Bütün sirlərin hamısını söylüyor. Ən böyük sirr də odur ki, bu işin sirri yoxdur və öz nümunəsində göstərir. Dediyim kimi çox orijinal bir mətndir, orijinal məzmundur. Bir Azərbaycanlı olaraq çox qürur duyuram ki, bizdə bu mövzuda bir kitab çıxdı və orijinal məzmundan keçirilmiş həyat hekayəsi. Mən Fəxrinə çox təşəkkür edirəm və sözün açığı ömrüm boyu yəqin ki, bunun təsirində qalacaq. Çünki biz Azərbaycanlılar olaraq çox daha böyük şeylərə qadirik, amma biraz tənbəllik edirik. Fəxri müəllimdən öyrənmək lazımdır. Uğurlar olsun. Təşəkkür edirəm. Sağ olun.